2023-cü il üzrə yeni sosial islahat paketi reallaşır. Son 5 ildə həyata keçirilən 4-cü sosial islahat paketi 1,9 milyon vətəndaşı əhatə edir. Prezident İlham Əliyevin yeni fərman və sərəncamlarına əsasən ümumilikdə 660 min nəfərə yönələn sosial ödənişlərin artırılması təmin edilir. Ümumilikdə bu il yeni sosial islahat paketi üzrə sosial ödənişlərdə yeni artımlar üçün əlavə 750 milyon manat vəsait nəzərdə tutulub. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Azərbaycan televiziyasına eksklüziv açıqlamasında bu barədə məlumat verib. Cənab Prezidentin təşəbbüskarı olduğu və onun imzası ilə həyata keçirilən müxtəlif sosial paketlərə nəzər salsaq, onların hər biri əhalimizin ən həssas kəsimindən olan insanları əhatə etməklə geniş bir əhatə dairəsinə malikdirlər. Bu, sadece 4. sosial islahat paketidir, son 5 ildə həyata keçirilən və bütün sosial islahat paketleri əmək haqqı, minimum əmək haqqı segmentini, dövlət sektorunda çalışan insanların əmək haqqı segmentlerini, pensiya segmentini, müavinət təqaid, ünvanlı yardım və geniş bir spektr əhatə edir. Siz çox doğru buyurdunuz ki, bu sosial islahat paketi öz əhatəli ilə seçilən rəqəmlərdən biridir və bugün qeyd edə bilərik ki, ölkə başçısının 5 yanvar tarixində və bugün imzaladığı fərman və sərəncamlar ümumilikdə 1 milyon 900 min vətəndaşımızı əhatə edəcəkdir.